Soydaşımız TASS agentliyinin xarici siyasət informasiyalar redaksiyasının diplomatik informasiya strukturlarla əlaqələr şöbəsinin rəhbəri Saadət Qədirova Rusiya Xarici İşlər Nazirliyinin xarici siyasətin avanqardında nominasiyası üzrə mükafatının laureatı olub. Saadət Qədirova bu mükafatı YouTube şəbəkəsində özünün Qədirova Online kanalında apardığı Arzular Gerçəkləşir layihəsi çərçivəsində jurnalist və xeyriyyəçi fəaliyyətinə görə layiq görülüb. Mükafatı təqdim edən Rusiyanın Xarici İşlər Nazirliyi İnformasiya və Mətbuat Departamentinin direktoru Mariya Zaxarova Saadət Qədirovanın yüksək peşəkarlığını xüsusi olaraq vurğulayıb. Saadət Qədirova Rusiya Xarici İşlər Nazirliyinə onun əməyinə verilən yüksək qiymətə görə təşəkkürünü bildirir. Mən Rusiya Xarici İşlər Nazirliyinin xarici siyasətin avanqardında nominasiyası üzrə mükafatına layiq görülmüşəm. Mənim Arzular Gerçəkləşir layihəmdə bildiyiniz kimi bir çox tanınmışlar iştirak edib. Bilirsiniz ki, TASS agentliyinin xarici siyasət informasiyaları redaksiyasının diplomatik informasiya strukturları ilə çox sıx əməkdaşlıq edirik və bu nominasiyada mükafat almaq məni çox sevindirdi və çox şadam ki, məhz Xarici İşlər Nazirliyi işimizə belə yüksək qiymət verdi. Qeyd edək ki, Arzular Gerçəkləşir layihəsinin qonaqları arasında Emin Ağalarov, Mikhail Qusman, İlina Kaxamada, Yusif Eyvazov, Mariya Zaxarova, Əddis Hacıyev, Elçin Əzi və digər tanınmış şəxsiyyətlər olub. Zakir Musayev, Pərvanə İmanova, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva.